Bir tərəfdə Avropanın dırnaqarası reintegrasiya adı altında həyata keçirdiyi siyaset, digər tərəfdə isə Azərbaycanın Qarabağda həyata keçirdiyi reintegrasiya planı. O zaman bu qətnamə nəyin qərəzidir? Qətnamədə yer alan gülünç fikirlər və reallığa uyğun olmayan ehtimallar bir daha göstərir ki, Avropa Parlamenti Azərbaycana qarşı diplomatik hücumunu davam etdirir. Əslində bu da yersiz deyil. Çünki ölkəmizin torpaqlarını işğaldan azad etməsi, ərazi bütövlüyümüzün və suverenliyimizin tam bərpa edilməsi bəzi dairələri qıcıqlandırır və onlar Azərbaycanın bu qələbəsini həzm edə bilmirlər. Düşünürəm ki, Azərbaycana qarşı olan bu münasibət həm də Avropa İttifaqı ilə Azərbaycan arasında olan münasibətləri zədələyir. Biz görürük ki, Avropa Parlamentində təmsil olunan şəxslər Azərbaycanla Avropa İttifaqı arasında enerji sahəsində strateji müttəfiqliyə də zərbə vurmağa çalışırlar. Halbuki bugün Rusiya-Ukrayna müharibəsi fonunda Avropa məkanının enerji daşıyıcılarından böyük asıllığı vardır, böyük tələbat hiss olunmaqdadır. Hətta Avropa Komissiyasının rəhbəri Ursula von der Leyen Azərbaycana səfəri çərçivəsində enerji həcmlərinin 2 dəfə artırılmasına dair də saziş imzalandı. Belə görünür ki, Avropanın ümumi siyasi vizyonuna qarşı Avropa Parlamentində təmsil olunan bəzi şəxslər çıxış edirlər. Bu da əlbəttə ki, qəbul olunmazdır. Məsələ burasındadır ki, diplomatik təzyiq və sanksiya hədələrini bəhanə etmək üçün isə Qərb yenə də ucuz yollara əl ataraq ermənilərdən istifadə edir. Bu istiqamətdə rəsmi Bakıya qarşı 2 əsas ittiham irəli sürülür. Birincisi, Azərbaycanın güya Qarabağın erməni sakinlərinə qarşı təzyiq göstərməsi onların bölgəni tərk etməsi ilə bağlıdır. Halbuki, ötən ilin sentyabr ayında həyata keçirilən antiterror tədbirləri zamanı Prezident İlham Əliyevin rəhbərliyi ilə Azərbaycan dünyaya humanizm dərsi verdi. Antiterror zamanı sakinlərə heç bir zərər verilmədi. Əksinə, onların qida və geyim ehtiyacları təmin edildi. Bu fonda erməni sakinlərinin Qarabağı könüllü şəkildə tərk etməsi bütün dünyanın gözü qarşısında şəffaf şəkildə baş verdi. Hətta onlar özləri də bunu etiraf edirlər. Сами уезжаете или вас выгоняют? Кому выгоняют? Вы сами уходите или вас выгоняют? Ну, что нас не выгоняют? Сами идете, да? Да. До свидания. Давай, Belə olan halda Avropalı siyasətçilər yenə də günün fikirlərindən əl çəkmirlər. Qətnamədə digər absurd iddia isə Azərbaycanın güya Ermənistana hücuma hazırlaşması ilə bağlıdır. Artıq bir neçə aydır ki, yayılan bu dezinformasiyanı Fransa Prezidenti Emmanuel Macron və Avropa İttifaqının xarici siyasət və təhlükəsizlik məsələləri üzrə ali nümayəndəsi Josep Borrell necə deyərlər iş yüzlərini kənara buraxıb, aktiv şəkildə yayırlar. Təsadüfi deyil ki, Azərbaycan Prezidenti İlham Əliyev Alman İqtisadiyyatının Şərq Komitəsinin sədri Mikhail Harmsın rəhbərliyi etdiyi nümayəndə heyətini qəbul edərkən, bu məsələlərə münasibət bildirmişdi. Ukraynanı götürək. Ukrayna öz ərazi bütövlüyünü bərpa etmək istəyir. Almaniya və digər ölkələr Ukraynaya silahlar göndərir. Siz hamınız bəyan edirsiniz ki, Ukrayna öz ərazi bütövlüyünü təmin etməlidir. Bəs bizim ərazi bütövlüyümüz? Məgər bu məsələ Ukrayna məsələsindən daha az önəmlidir? Əfsuslar olsun ki, biz Cənubi Qafqazda ayrıcı xətlərin qurulması cəhdlərini gördük deyə Prezident əslində bütün Avropaya sual ünvanladı. Dövlət başçısı Azərbaycanın güya Ermənistana hücum etməsi barədə reallığa uyğun olmayan iddialara da konkret cavab verdi. Borrell bildirib ki, Azərbaycan Ermənistana hücum edərsə, bunun acı nəticələrini görəcək. Əvvəla Borrell bu məlumatı hardan alıb ki, Azərbaycan Ermənistana hücum etməyə planlaşdırır? Bizdə belə planlar yoxdur. Onlar cənab Macronun insinuasiyalarıdır. Bütün bunlar Fransanın güya Azərbaycanın Ermənistana hücuma hazırlaşması ilə bağlı ölkəmizin demonizə edilməsinə əsaslanan anti-Azərbaycan siyasətinin bir hissəsidir. Bəli, əslində Prezident öncədən Avropa Parlamentinin qərəzli qətnaməsinə cavab verib və absurd tezislərini darmadağın edib. Bütün bunlardan sonra qətnamənin qəbul edilməsi bu addımın öncədən verilmiş qərar olduğunu üzə çıxarır. Digər tərəfdən Azərbaycanın düşünülmüş, uzaq görən və pragmatik siyasəti vardır. Bu siyasət uzun illərə hesablanıb, bərabər hüquqlu əməkdaşlığı özündə birləşdirir. Qarşılıqlı faydalı tərəfdaşlığa dair bizim ümumi fikrimiz vardır. Ona görə də Avropa Parlamentində bu ölkəmizə qarşı bəyanatın qəbul olunması əslində heç bir hüquqi əhəmiyyət daşımır. Kağız parçasından başqa bir şey deyil. Lakin istənilən halda Bakı ilə Brüssel arasında olan münasibətləri də zədələməyə meyillidir. Münasibətlərimizi ümumilikdə kölgə altına salır və düşünürəm ki, Avropa Parlamenti bu cür yanaşmalarından, bu cür düşüncələrdən və narrativlərdən çəkinməlidir. Avropa Parlamentində Azərbaycana qarşı mənfi rəy formalaşdıran bir qrup parlamentaridir. Əsasən, Fransanı təmsil edən həmin deputatlar erməni diasporu ilə əlaqəli yaxud Avropada mövcud olan islamofob, irqçi, səlibçi və türkofob dairələrin nümayəndələridir.
Onların bir qismi Avropa Parlamentindəki seçkilər öncəsi erməni lobbisindən maliyyə və seçici dəstəyi almağa çalışır. Xüsusən, adı çirkli pulların yuyulmasında və maliyyə fırıldıqlarında hallanan Brüsseldə yaşayan erməni əsilli Yunanistan vətəndaşı Kaspar Karapetyan bu işdə korrupsiyonlar Avropalı deputatlara dəstək verir. Almaz biznesi ilə məşğul olan Karapetyan ələ aldığı bir qrup deputatdan istifadə edərək, hətta Avropa İttifaqının ümumi gündəliyinə müdaxilə etməyə çalışır. Deməli, Avropa Parlamentinin deputatlarına verilən rüşvətin arxasında qanlı brilliant qaçaqmalçılığı və Karapetyanın biznesi dayanır. Əslində, erməni lobbisi erməni dövlətinin də mövcudluğunu təhlükə altında qoyan ən əsas amillərdən birinə çevrilib. Çünki bugün, əgər bir dövlət işğalçılıqla, bir dövlət soyqırımla, bir dövlət müharibə cinayətləri ilə yad edilirsə və gündəmə gəlirsə, heç bir halda, hər hansısa bir formada bu dövlətin gələcəyindən və inkişaf perspektivindən danışa bilmərik. Ona görə də erməni lobbisinin Avropa platformasında olan təsir gücü ilə bərabər, onun Ermənistandakı hərbi siyasi hakimiyyət üzərində təsir gücü də paralel şəkildə dəyərləndirilməlidir və hər iki platformada Azərbaycana qarşı olan bu qərəzli çıxışların artıq son qoyulmalıdır. Nəzərə almaq lazımdır ki, Azərbaycanın Avropa İttifaqı, həmçinin Avropa Parlamenti qarşısında heç bir öhdəliyi yoxdur. Rəsmi Brüssel Azərbaycanı iradəsinə zidd olan heç nəyə məcbur edə, yaxud sanksiyalarla təhdid edə bilməz. Amma ilkin olaraq onu qeyd etmək lazımdır ki, Azərbaycan Respublikası Avropa İttifaqının üzvü deyil. Yəni Avropa İttifaqı qarşısında heç bir öhdəliyimiz yoxdur. Hər hansısa bir formada Avropa İttifaqında Azərbaycan üzərində təsir gücü yoxdur və bu qəbul olunan bəyanatlar bu ittifaqında institusional orqanın nüfuzunu aşağı salmaqdan başqa hər hansısa bir təsir gücünə sahib deyil. Çünki belə bir geniş təsir imkanlarına sahib olan, tarixi köklərə sahib olan bir təşkilatın Azərbaycana qarşı, Azərbaycan kimi suveren hüquqlarının müdafiəsi uğrunda mübarizə aparan bir dövlətə, beynəlxalq hüquqa, ədalətə istinad edən bir dövlətə qarşı səsləndirdiyi ittihamlar həm təşkilat çərçivəsində birləşən bütün üzv dövlətlərin, eyni zamanda bütövlükdə institusional orqanın nüfuzunu aşağı salan əsas amillərdən biridir. Düşünürəm ki, bu nöqtədə əslində bu bəyanatla bağlı müzakirələrdə iştirak edən tərəflərin hər biri arxaya baxaraq qiymətləndirməli və beynəlxalq hüquqa istinad edib etmədiklərini dəyərləndirməlidirlər hadisələrin gedişatını. Çünki Fransa kimi imperiyalist çıxışlara sahib olan, müstəmləkəçilik keçmişinə sahib olan bir dövlətin diktəsi ilə, Yelisey sarayının dirijorluğu ilə müzakirələrin keçirilməsi və hər hansısa bir formada Azərbaycana qarşı mövqe nümayiş etdirilməsi heç bir halda heç bir dövlətin nüfuzunun yüksəldilməsinə gətirib çıxarda bilməz. Konkret olaraq Azərbaycan nöqteyi nəzərindən məsələyə münasibət bildirmiş olsaq, qeyd etməliyik ki, Azərbaycan uzun illər Avropanın istər enerji, istər nəqliyyat, kommunikasiya, digər iqtisadi sahələrdə yaxın əməkdaşı olmuşdur və hazırki situasiyada da Avropanın çətin ağrılı böhran məzəmmətində qaldığını reallıq kimi qəbul eləsə, bu çərçivədə Avropanın Azərbaycan üzərindən təzyiqlər göstərəcəyi bir o qədər də real görünmür. Bugün Azərbaycan etibarlı tərəfdaşdır. Bunu qərb də anlayır. Amma regional sabitliyi istəməyən qüvvələr var olub və var olacaqlar. Azərbaycan isə bütün təxribatlara və absurd iddialara Avropa səviyyəsində belə olsa cavab vermək iqtidarındadır. Turab Hacızadə, Rahim Əkrəmoğlu, Elşad Eydarov, Samuray Səfərov, NTV Xəbər.